artıq 2 ildir ki, robot olimpiyadalarına qatılıram. Ötən il isə Azərbaycanda keçirilmiş Dünya Robot Olimpiadasına birinci yer tutub Taylandda ölkəmizi təmsil etmişəm. Bundan başqa Azərbaycanda keçirilmiş First Lego League Olimpiadasında 2 il iştirak etmişəm. Bu saytda siz Bakıda uşaqlar üçün maraqlı ola biləcək gəzməli yerlərlə tanış ola bilərsiniz. Mən artıq burada bir neçə il oxuduqdan sonra özüm üçün müəyyənləşdirdim ki, mən burada proqramlaşdırma sahəsi üzrə davam etmək istəyirəm. Və ümid edirəm ki, mən də gələcəkdə ən tanınmış proqramçılardan biri olacaq.